Gətirmir, yenə deyirəm, onu bıraxırıq o hakimlərin öz vicdanına. Ümidvarıq ki, o qərəzli yox, sadəcə hakimin bir səfidir, belə deyək, onun gəncliyinə, gənc olmasına bağlayarıq, vəssalam. Duyğun, mən gəncliyi həmişə Xəzər Lənkəranın üzərində partlayır. Yəni, bu haqda nə deyərdiniz? Yəni, Xəzər Lənkəran bugün sübut elədi ki, Azərbaycan futbolunun lokomotivi Xəzər Lənkərandır. Lokomotivi hansı ki, 2004-cü ildən yaranıb və arxası izə özünü aparıb. Bugün də onu sübut elədi ki, 10 nəfərlə qalıb. 10 nəfərlə qalıb, biz Qatarandan əksinirdik. Yəni, artıq komandamız... Mən axır dəqiqəyə kimi inanırdım ki, komandamız olacaq.